Deməli, bugünkü bəhsimizdə bizlər fiqh sözünün mənası barəsində danışacağıq. Fiqh sözü, hansı ki, fiqh deyəndə İslamın bir elm sahəsi başa düşülür. Kəlam elminin, təfsir elminin, üsul elminin müqabilində işlədilən, bərabərində olan bir müstəqil elm başa düşülür. Bugünkü bəhsimizdə bizlər fiqh sözü Quran-ı Kərimdə nəyə dəlalət edir, lüğətdə hansı mənada işlədilir və Peyğəmbərin və məsumların dövründə hansı mənada işlədilib, onlar barəsində bizlər bəhs edəcəyik. Bizlər lüğətə baxanda fiqh sözünü baxıb görürük ki, anlamaq, dərk etmək, başa düşmək mənalarında işlədilir. Yəni, mənası buna fiqh sözünə yaxın, fiqh sözünün mənası bu cürdür. Ancaq bu anlamaq, dərk etmək, başa düşmək mənalarını ifadə edən fiqh sözü ilə bərabər lüğətdə başqa sözlər də var. Əlimə sözü ilə gələn və dərk eləmək mənasını verən kəlmələr, bunlar hamısı fiqh sözündən anladığımız mənaları verir, mənaları ifadə edir. Yaxşı, fiqh sözünün digər buna bənzər, oxşar mənaları ifadə edən digər sözlərdən fərqi nədir? Ərəb mənşəli sözlərdən təbii ki, fərqi nədir? Baxıb görürük ki, lüğətdə bunlar arasında fərq qoyulmuşdur. Düzdür, ümumi olaraq bizlər baxanda görürük ki, dərk eləmək və bilmək, hansı ki, əlimə ilə gəlir və yaxud da fiqh ilə gəlir. Bu kəlmələrin hamısı bilmək mənasında, anlamaq, dərk eləmək bu cür mənalarda gəlir. Ancaq baxıb görürük ki, bəzi lüğətlər var ki, bunlar sözlərin ümumi mənalarından başqa, oxşar sözlərin bir-birindən fərqi barəsində ixtisas tapıblar. Yəni, bəzi kitablar var ki, lüğət kitabı ümumi mənalardan danışır. Ki, məsələn, bu sözün hansı mənaya gəlir, bu söz hansı mənaya gəlir, sinonim sözlər hansıdır. Bəzi kitablar isə, bəzi lüğət kitablar isə, bunlar daha dəqiq işləmişlər. Yəni, götürmüşlər eyni mənalı sözləri bir-birindən fərqli cəhətlərinə işarə ediblər ki, baxmayaraq, ümumi mənası eynidir, ancaq hansı cəhətləri bunda var, digər sözdə yoxdur. O cür lüğətləri bizlər baxanda, yəni ilkin lüğətdə mümkündür eyni mənada işlədilsin, ancaq bu dediyimiz mütəxəssis olan və oxşar sözlərin dəqiq mənalarına işarə edən lüğətlərə baxanda baxıb görürük ki, fiqh sözündə bir cəhət var ki, digər buna oxşar bu mənanı ifadə edən sözlərdə yoxdur. Ondan ibarətdir ki, fiqh sözü dəqiq anlama, dəqiq dərk eləmə, incə mətləbləri başa düşmə mənasında işlədilir. Düzdür? Deməli, ümumi başa düşmək, ümumi bilmək, ümumi anlamaq mənasında deyil fiqh. Bəlkə daha dərinə vararaq anlamaq, incə mətləbləri dərk eləyib anlamaq mənasındadır. Bu fiqh sözünün lüğətdə izahı. Düzdür? Həmsinin bəzi lüğət alimləri ki, fiqh sözünü izah ediblər, onlar hansı ki, dəqiq anlama kimi izah eləmək. Deməli, bir qrupu dəqiq anlama, incə mətləbləri dərk eləmə mənasında izah ediblər. Bir qrup lüğət alimləri bunu fəhm mənasında izah ediblər. Yəni, dəqiq anlama kimi yox, fəhm kimi izah ediblər. Və fəhmi də onlar adi bilməkdən fərqləndiriblər. Diqqət elədiniz. Yəni, fəhm kimi başa düşüblər, deyiblər ki, fiqh sözü fəhm sözü ilə eyni mənadadır. Fəhm də bilməkdən, yəni əlimədən fərqlidir. Anlamaqdan fərqlidir. Fəhm daha dərindən, yəni deyir ki, bunun fəhmi yoxdur. Yəni, mətləblərin incəliklərini, işin hikmət və mahiyyətini anlamır. Yenə də bu cür izah etmələri də elə birinci mənada izah edənlərin dediyinə elə gəlib çıxır. Düzdür? Xülasə, fiqh sözü lüğətdə nə hansı mənada olduğu məsələlərin daha dərindən, daha köklü surətdə anlamaq mənasındadır. Bu belə. Bu fiqhin lüğətdə izahı idi. Yaxşı, fiqh görək dini terminologiyada hansı mənaya gəlir. Çünki mümkündür ki, bir söz lüğətdə bir mənaya gəlsin, ancaq Qurani Kərimdə və yaxud da hədislərdə tamam başqa mənada işlədilsin. Bizlər Qurani Kərim ayələrinə diqqət edəndə
baxıb görürük ki, fiq sözü burada iki cəhətə, bax Qurani Kərimdə fiqi iki cəhətdən bizlər izah eləyəcəyik. İki cəhətinə daha doğrusu toxunacaq. Deməli, birinci cəhəti, fiq sözü Qurani Kərimdə lüğətdə işlədilən mənada işlədilib. Yəni, hansı mənada? Dərin anlamaq, mətləbin dərininə varıb incə nöqtələrini dərk eləmək mənasında. Sırf ümumi bilmək mənasında işlədilməyib. Necə ki, bir çox müfəssirlər, bir çox Qurani Kərim ayələrində olan kəlmələrin izahı barəsində kitab yazmış araşdırmacıların bizlər əsərlərinə müraciət edəndə görürük fiq sözünü o cür mənada götürüblər. Ümumiyyətlə, birdən belə bir sual yarana bilər ki, bu sözlərin hansı mənada olmağını bu cür dəqiqliklə incələməyin nə faydası var? Faydası odur ki, bizlər biləndə fiq sözü hansı mənada işlədilir? Qurani Kərimdə bir çox ayələr var ki, fiq sözü orada işlədilib. Orada bizlər biləcəyik ki, burada nə başa düşülür. Məsələn, bəzi ayələr var ki, təşviq edir ki, dininizdə fiq sahibi olun, dininizdə təfəqquh edin, yəni dininizi bilin. Əgər bunu biz sırf ümumi mənada götürsək, təfsiri bir cür veriləcək. Əgər dinin dərinliklərinə varmaq, incə mətləblərini öyrənmək mənasında izah eləsək, artıq təfsiri tamam başqa cür olacaq. Hədisə baxırıq, bəzi yerdə dininizi bilin mənası işlədilib, bəzi yerdə dininizi təfəqquh edin, dininizi də fəqih olun mənasında gəlib. İndi fiq sözünü əgər bizlər sırf bilmək mənasında götürsək, yəni dində ümumi bir məlumat əldə elədiniz, bu kifayətdir, bu cür izah olunacaq. Yox, dərin incə mətləbləri anlamaq mənasında olsa, artıq bu ümumi məlumatlar əldə eləməkdən tamam fərqli bir mənadır. O nöqtəyi nəzərdən fiq sözünün hansı mənaya gəldiyini buradakı biz izahını veririk. Bu çox mühümdür. Bir çox dini hədisləri və Quran ayələrini başa düşmək üçün. Düzdür? Deməli, Qurani Kərimdə də baxıb görürük ki, fiq sözü lüğəvi mənada işlədilmişdir. Yəni hansı mənada mətləbləri daha dərin anlamaq mənasında. Məsələn, Qurani Kərimdə bir ayə var, Tövbə surəsi 122-ci ayə. Bu, Nəfr ayəsi, üsulda Nəfr ayəsi adı ilə məşhur olan bir ayədir. Təqlidin vacibliyi mövzusunda da bu ayədən istifadə edirlər. Xəbər-i vahidin höccət olmasına gətirilən dəlillər, nəqli dəlillər arasında da bu Nəfr ayəsinə, Tövbə surəsinin 122-ci ayəsinə işarə edirlər. Həmin ayədə belə bir kəlmə var. Liyyətəfəqqahu fiddin. Dində təfəqqüh sahibi olmaq üçün. Dində fəqih olmaq üçün. Ayə ümumi nədən danışır? Ayənin ümumi məalı bundan ibarətdir ki, hər qövmün, hər millətin içərisində bir qrup insanlar olsun ki, bunlar getsinlər. Dini mövzuları öyrənmək üçün bunlar getsinlər hansısa dini mərkəzlərə, orada öz dinlərini daha dərindən öyrənsinlər. Sonra qayıdıb öz qövmünü dini bildikləri mövzuları öz qövmünə çatdırsınlar. Xülasə, orada belə bir təbir var. Bunlar gedib dini öyrənmək üçün hicrət etməlidirlər. Ayə ondan deyir. Və burada deyir ki, yaxşı, burada sual yaranır. Dini hansı həddə bilmək üçün bunlar getsinlər? Yəni, ümumi getsinlər, din barəsində bir məlumat əldə eləsinlər, ümumi məlumat əldə eləsinlər, dini bilsinlər, nə üçün getsinlər bunu? Yəni, dini öyrənsinlər, hansı həddə öyrənsinlər? Ayə deyir ki, dini bunlar hicrət eləsinlər ki, dində təfəqqüh sahibi, dində fəqih olmaq üçün bunlar hicrət eləsinlər. 122-ci ayədir. Tövbə surəsi 122-ci ayədir. Deməli, bu ayə dində fəqih olmaq üçün hicrət etməni şərt bilir. Yəni, hicrət et ki, fəqih olmaq üçün. Yəni, hicrət edim, dində ümumi bir məlumat əldə edeyim və yaxud da bir risalə həddində öyrənim və yaxud da ümumi zahir. Yox, ayə deyir ki, hicrət et ki, dində təfəqquh sahibi olasan. Yəni, təfəqquh da dedi lüğətdə hansı mənadadır? Dinimizdə dərindən öyrənmək üçün. Həmçinin ayənin ümumi biz gedişatına baxanda da görürük ki, ayə sətfi bilik əldə eləmək üçün insanlara demir, gedin dininizi öyrən. Çünki orada izah edir ki, siz qaydandan sonra sizin üzərinizdə insanların hidayəti, dini mövzuları bilmək, qarşıya çıxan məsələlərə bu dini mətləblərin tətbiq olunması bəhsləri üzərinizdə durur.
Hansı ki, sizlər dini alim kimi cəmiyyətə qayıdırsınız və insanların qarşısında sizlə bir çox problemlərini həll edin. Yəni, eytiqadi, əxlaqi, digər mövzular. Bu cür mövzularda cəmaatın insanların ehtiyaclarını ödəmək üçün, elmi ehtiyaclarını ödəmək üçün sən dində ümumi biliyə sahib ola bilməzsən. O missiya ki, ayə insanın üzərinə qoyur, hansı insan dini öyrənmək üçün hicrət edən insanın üzərinə qoyur, o missiyanın qarşısında durmaq üçün insan bu təfəqquhu biz sətfi dini məlumatları bilmək mənasında götürə bilmərik. Artıq ayənin özü burada aydınlaşdırır ki, bu təfəqquh deyəndə biz dinin dərininə varıb incə mətləblərini öyrənmək mənasında təfəqquhu götürməliyik. Aydındır. Bu Tövbə surəsinin 122-ci ayəsi biz üsul və fiqh kitablarına baxanda və fiqhi təfsirlərə, ümumiyyətlə, bəzi adi təfsirlərə diqqət eləyəndə burada liyətəfəqqahu fiddini dində dərin biliyə malik olmaq və incə mətləbləri, dinin incə mətləblərinə qədər varmaq mənasında götürmüşlər. Sonra digər bir ayə, Ənam surəsi 65-ci ayə, Unzur keyfə nusərrifu ələyəti ləəlləhum yəfqahun. Deyir ki, biz bax gör, bu əvvəldə Allah Taala Qurani Kərimdə bəzi mətləbləri insanlara başa salır, onlara mən Allahın bəzi etdiyi, onların etdiyi bəzi günahlara görə verilə biləcək əzablardan və ilahi mövzulardan izah edir, sonunda bu kəlimə gəlir. Bax gör, biz öz ayələrimizi bu insanlar üçün necə ətraflı izah edirik, dəqiqliklə, incəliklə biz bu ayələrimizi gözəl surətdə onlara başa salırıq ki, mümkündür ki, ola bilsin ki, yəni bunu ona görə eləyirik ki, bəlkə bunlar bu mətləblərdə olan incə və dəqiq o dediyimiz, biz ki, geniş incə mətləbləri işarə edirik, bəlkə o incə mətləblərin batininə vararlar, onun mahiyyətlərini bunlar şayət izah anlayarlar. Burada yenə də yefqahun dərindən dərk eləmək və o incə zərif mətləbləri anlamaq mənasında götürülmüşdür. Tövbə surəsi həmsinin 87-ci ayəsi. Tubiyə ələ qulubihim fəhum lə yefqahun. Onların, deyir, qəlbinə biz möhür vurmuşuq, qəlbini bağlamışıq. Və bu qəlblərini bağladıqlarımız nəticəsində eşitdiyi haqq sözləri anlayarlar. Anlayarlar. Çünki biri bir haqq sözü eşidəndə, hansı bir mətləbə işarə eləyən kəlamı eşidəndə onu başa düşür. Düzdür, başa düşür. Ancaq fəhum lə yəfqahun, ancaq təfəqquh edə bilməzlər. Yəni, birinin qəlbi əgər bağlanıbsa, buna mətləblər deyəndə biz təfəqquhu burada anlamaq mənasında, bilmək mənasında götürsək uyğun gəlməyəcək. Çünki bir insan qəlbi, hansı ki qəlb bu qulaq mənasında deyil ki, qəlb yəni insanın o həqiqətləri dərk eləyib, mahiyyətini anlamaq funksiyasını daşıyan bir mənəvi hissəsidir. Düzdür, bu qəlb deyil ki, bu qulaq da deyil. Deyil, biz onu bağlamışıq, nəticədə onlar eşitdikləri mətləbi, gördükləri həqiqəti təfəqquh edə bilməzlər. Nəinki bilməzlər. Yəni, görəndə hansı bir məlumatı bunlar qəbul edərlər. Bir söz deyəndə bunlara, həqiqəti daşıyan bir söz deyəndə, bunlar o sözü anlayarlar, o sözləri eşidərlər, bilərlər söhbət nədən gelir. Ancaq bunlarda əsas anlamamaq, dərk eləməmək hansı məsələ ilə əlaqəlidir? O mətləblərin, gördüyü, eşitdiyi mətləbin batinini və incəliklərinə varmaq, onu bilməzlər. Bax, onu bilməzlər əlaqələndirib təfəqquhla. Yəni, mənəvi o qəlbini, hansı ki həqiqətləri dərk eləmə funksiyası daşıyır. Biz ora möhür vurmuşuq. Demir ki, onları kar və kör eləmişik. Yəni, gözlərini və qulaqlarını biz əlinə almışıq. Heç nə söz deyirsən, eşidmir. Yox, bu eşidir və başa düşür söz nə ifadə edir. Sadəcə olaraq, ifadə etdiyini bildiyi sözün nəyə o incə içində o mahiyyət var, o zərif cəhətləri var. Onu bunlar anlamırlar, yəni təfəqquh etmirlər. Ona görə deyir ki, onlar ona görə lə yəfqəhun, onlar onu təfəqquh eləyə bilməzlər. Həmçinin Taha surəsi 28-ci ayə. Rəbbi şrəhli fədri, ya Rəbbim, mənim sinəmi genişləndir. Həqiqətlər, sinəm genişlənsin ki, bu həqiqətləri bilim, yox, bilmək üçün sinənin genişləndirilməyinə ehtiyac yoxdur. Hansı ki, əvvəldə nə deyir? Onun
qəlblərini, sinələrini bizlər bağlamışıq, qəlbinə möhür vurmuşuq. İndi bu onun əksidir. Mənim sinəmi genişləndir, qəlbimi aç. Nəyə görə? Yəfqahu qovli. Burada onlar mənim sözümü, yəfqahu qovli, yəni demək istəmir ki, mən onlara söz deyəndə, bundan sonra danışır dilimdə olan o düyünləri aç, sinəmi genişləndir. Biz əsas bəhsimiz bu yəfqahu ilədir. Ki, bu Musa Peyğəmbər Allah Taaladan özü üçün bəzi imtiyazlar və üstünlüklər istəyir ki, mən bu insanların, bu qovmin içinə gedəndə, onları həqiqətləri çatdıranda, onlar sözümü başa düşsünlər. Yox, başa düşmək hansı bir dildə o dilin daşıyıcılarına xitab eləyəndə onlar anlayacaqlar söhbət nədən gedir, sən nəyi demək istəyirsən, ifadəni başa düşəcəklər. Ancaq mən istəyirəm ki, sırf sözümü anlamaq üçün mən elə öz onların dilində deyəcəm, başa düşürəm. Mən istəyirəm ki, onlar yafqahu qavli sözümün incə mətləblərini bunlar dərk eləsinlər və incə mətləblərini bunlar neynəsinlər, anlasınlar. Yəni, əsas istəyirəm ki, mətləbin həqiqətinə bunlar vara bilsinlər. Bu ayələr açıq-aşkar təfəqqüh kəlməsinin nəyə dəlalət etdiyini, dini dərindən anlamaq, yəni ümumiyyətlə mətləbi dərindən anlamaq mənasında olduğunu işarə edir. Bu ayələr açıq-aşkar. Həmçinin bir ayə var, o da daha dəqiq dəlalət edən ayələrdən də Ən'am surəsi 97 və 98-ci ayələr. 98-ci, 97-ci ayədə bir mətləbdən danışır ki, biz bəzi mətləbləri izah etdirir. Ayə bəzi mətləbləri izah edir, başa salır. Bu 97-dir. 98-də başqa bir mətləblərin izah edib anlatmaqdan danışır. Həm 97-də, həm 98-də bu mətləbləri izah eləyəndən sonra bu kəlmə gəlir. Qad fəssəlnə ləyəti liqəvmin. Biz bu cür ayələri bu qövm üçün, bu insanlar üçün də izah edərik. Həm 97-nin sonunda gəlir, həm 98-in sonunda gəlir. Sadəcə olaraq bir fərqlə. Bax, o fərqi deyəcəyik. Deməli, 97 bundan bu cür danışır, deyir. Huvəl-ləzi cəalə ləkum ən-nucumə li təhtədu bihə fi zulümətil bər vəl-bəh. Xüləsə, ayə bundan danışır ki, biz insanlar üçün göydə ulduzlar yaratdıq və bu ulduzları biz qərar vermişik bu insanlar üçün ki, quruda, gecədə, axşam vaxtı, suda olanda, məsələn, quru yerdə olanda öz yollarını görsünlər və bu ulduzların vasitəsi ilə bunlar istiqamətləri ölçə bilsinlər, öz yerlərini təyin edə bilsinlər, hansı koordinatlarda hərəkət eləmək istəyirlərsə, onu müəyyənləşdirə bilsinlər. Yəni, Allah Taala insanlara yaratdığı bu nemətlər və onların hansı funksiyalara dəlalət edir, onları izah edir, onlardan birini izah edir. Ayənin sonunda deyir ki, qad fəssəlnə ləyəti li qəvmin yələmun. Bilən bir qövmsün, biz ayələrimizi izah edirik. Yəni, bu mətləblər elədir ki, hər hansı bir insan ulduzlara baxsa, bu ulduzların, hansı ki, istər eytiqadlı insan olsun, istər eytiqadlı olmayan insanlar olsun, bu ulduzların bu funksiya daşıdığını bilərlər. Düzdür, günümüzdə indi başqa müasir cihazlar çıxıb, öyle işimiz yoxdur. Öz dövründə, orta əsrlərdə bu ulduzlarla insanlar, o səyyahlar və gəmi kapitanları öz yollarını bunlar tapardılar. Düzdür, bunu bilmək üçün, bu ayənin bu mənaya dəlalət elədiyinə, yəni bu Allahın bu ayətini anlamaq üçün, bilmək üçün, sadəcə olaraq bu ulduzlara baxmaq, bu ulduzların bu funksiyasını daşımağını barəsində ümumi astronomik bilikləri olmaq tam kifayətdir. Düzdür. İndi gəlirik hansı ayəyə? 98-ə. 98-ci ayədə isə deyir, Huvəlləzi, indi burada da sadalayır ki, mən bu insanlar üçün nə etmişəm? Bu insanlara öz ayələrini izah edir Allah Taala. Deyir, Allah o şəxsdir ki, Huvəlləzi, Ənşəəkum min nəfsin vahidəti. Allah Taala elə bir şəxsdir ki, sizi bir şəxsdən, bir eyni nəfsdən sizin hamınızı yaratmışdır. Eyni nəfsdən yaratmışdır, bu yəni eyni insandan sizlər törəmisiniz. Adəm əleyhissalama bu ayə işarə edir. Sonra siz bu eyni nəfsdən ki, yaranmışsınız, sizin bəziləriniz müstəqərdir, bəziləri müstəqir kimi oxuyurlar. Mənası odur ki,
müstəqir kimi götürsək, bu eyni nəfsdən ki sizlər yaranmısınız, bəziləri yer üzərində qərar tapıblar, hal-hazırda yaşayırlar. Və bəziləri isə hələ yer üzərinə gəlməyib. Yəni gələcəyi də gələcək təqdirdə var ki, onlar dünyaya gəlsin, hələ gəlməyiblər. Bunu izah edir, sonra yenə də deyir: "Qad fəssəlnə ləyəti li qavmin." Və bu təbir 97-nin sonunda da var idi, düzdür? Burada da gəlir. Biz ayələrimizi bax bu cür gözəl bir şəkildə insanlar üçün başa salarıq. Nə cür insanlar üçün? Burada deyir: "Yəfqahun." Deməli, 97-də olan mətləblər barəsində deyirdi ki, bunu biz belə gözəl bir formada izah edərik bilən insanlar üçün. Burada isə deyir, təfəqquh edən insanlar üçün. Yaxşı, 97 və 98-də nə dəyişildi ki? Orada deyir, bu mətləbləri bilənlər başa düşər 97-də. 98-də deyir ki, bu mətləbləri bilənlər yox, təfəqquh əhli anlayar. Deməli, birinci mətləbdə ümumi mövzulardan danışırdı. Ulduzlar və ulduzlar nəticəsi, ulduzlara baxaraq yolu tapmaqdan danışırdı. Bunu ümumi məlumatları olan insan məsələn anlayır. Ancaq ikinci mətləbdə eyni nəfsdən yaratmışam, bəziləri yer üzərindədir, bəziləri hələ dünyaya gəlmir. Burada biraz etiqad lazımdır. Burada iman lazımdır. Burada bu mətləbləri sırf bu sözü demək üçün ulduzlar kimi deyil insanlar anlasın. Burada yəni birincidən fərqli olan bəzi xüsusiyyətlər də o insanda olmalıdır. Nəfs üzərində bu insan çalışmalıdır, nəfsi bir təskiyəsi olmalıdır, etiqadı olmalıdır, inancı olmalıdır. Bu cür mətləbləri ki, bizlər deyirik, bilən ümumi insanlar üçün deyil, bu ancaq təfəqquh və dinində fəqih olan insanlar üçündür. Bax, bu ayələr hamısı nəyə işarə edir? Bu ayələr dəqiq bir formada mətləbi izah edir ki, bunlar ancaq fəqih kəlməsi, təfəqquh kəlməsi burada dərin mətləbləri anlamaq mənasında gəlmişdir. Bu məqamda bəzilər demişlər ki, bizlər Quran-ı Kərimdə, düzdür, bu ayələr təfəqquh kəlməsini, fiqh kəlməsini dərin dərk eləmək mənasında və daha mətləbin incəliyinə varmaq mənasında ifadə edir. Ancaq bəzi ayələr var ki, bu ayələrdə biz də görürük ki, fiqh kəlməsi ümumi anlamaq mənasındadır. Bəziləri bu cür də demişlər, ona görə fiqh kəlməsi yerinə görə dəyişir və daha dərin dərk eləmək mənasını hər yerdə bildirmir. Bəziləri bu cür deyilir və bunun üçün bəzi ayələr qeyd eləmişlər. Məsələn, o ayələrdən biri budur. Qalü ya Şüeyb, mə nəfqəhu kəthirən mimmə təqul. Ey Şüeyb, sənin dediyin sözlərin bir çoxlarını bizlər fiqh etmirik. Yəni, bir çox sözlərini bizlər anlamırıq. Məsələn, bu ayədə demişlər ki, dərin dərk eləmək mənasında deyil. Bu ayə Hud surəsi 91-ci ayədir. Buna da bu cür cavab vermişlər ki, burada ki bunlar deyirlər, bizlər sənin sözlərini anlamırıq. Burada bilmək mənasında, yələmun mənasında götürmək olmaz. Çünki bunlar Şüeyb peyğəmbər qövminə həqiqətləri deyəndə bunlar başa düşürdülər ki, söhbət nədən gedir. Deyirdi məsələn, filan cinayətə eləməyin, filan pis işdən çəkinin, axirətdən tohid həqiqətindən, bəzi eytiqadi mövzulardan danışırdı ki, bunlar, məsələn, yaradılışdan danışırdı, bu yaradılışın bir xaliqi var. Yəni, bu elə bir mətləblərdir ki, bunlar anlayırdılar söhbət nədən gedir. Çirkin işlərini deyir, uğurluq etmə, uğurluq işinin mahiyyət, pis işdir, bunu anlayırlar. Yəni, burada bilmirəm, başa düşmürəm sən hansı dildə danışırsan, kimi yəfqahunu biz başa düşə bilmərik, götürə bilmərik. Deməli, bu qövm onlara deyirdi ki, yəni yəfqahunla burada xitab eləyəndə, mə nəfqahu deyəndə, ayə bildirmək istəyir ki, onlar söhbəti bilirdilər nədən gedir. Ancaq mətləbin mahiyyətini başa düşə bilmirdilər. O həqiqətini bunlar anlamırdılar. Ona görə nəfqahu ilə burada fiqhlə gətirib. Yəni, biz nəfqahunu əgər bilmirəm, anlamıram sən nədən danışırsan kimi götürə bilmərik. Çünki bunlar anlayırdılar söhbət nədən gedir. Bilirdilər, sadəcə olaraq etdiyi o günahlar, qəlbin o tobiya ələ qulubihim əvvəldə ayə dediyi, qəlbi ki, möhürlənmişdir, paslanmışdır etdiyi günah və çirkin işlərə görə.
nəfsani istəklərə daha çox meyl etmişdilər. Ona görə bunlar işin incəliklərini anlamırlar, mahiyyətini anlamırlar. Ancaq bilirdilər söhbət nədən gedir, düzdür? Ona görə yenə də burada nəfqahunu, nə'ləmu mənasında, bilmirəm, anlamıram, sən nə danışırsan mənasında götürmək olmaz. Sonra digər bir ayəni də gətiriblər. Bu ayə İsra surəsi 44-cü ayədir. Və in min şeyin illə yusəbbihu bi həmdihi və ləkin lə təfqahunə təsbihəhum. Deyir ki, yerdə göydə elə bir şey yoxdur ki, Allahı təsbih etməmiş olsun, göylər, yerlər, hər bir şey, göy yer arasında olan hər bir şey Allahı təsbih edir, onu şəninə təriflər deyib, onu müqəddəs bilirlər, ancaq sizlər lə təfqahunə təsbihəhum, onların təsbihini sizlər təfəqqüh etməzsiniz. Burada deyilir, təfəqqüh, yəni sizlər bilməzsiniz, anlamazsınız mənasındadır. Yenə də cavab bu cür vermişlər ki, burada da təfəqquhu yenə də anlamaq, bilmək mənasında götürmək olmaz. Çünki göylər və yer, göy və yer arasında olan həqiqətlərin Allahın varlığına dəlil olduğunu onların, bu da bir təsbihdir axı, təsbihin növləri var. Bəziləri demişlər, təsbihin bir mərhələsində ləfsi təsbihdir, sözlə olunan təsbihdir. Yəni deyirəm, ay Allah, sən uzasan, sən yüksəksən. Bəzi təsbih isə təkvini təsbihdir və yaxud da hal ilə olan bir təsbihdir. Bu halla olan, təkvinlə olan təsbih isə mümkündür ki, məsələn, bir ateist Qurani-Kərim təlimlərinə görə o da Allahı təsbih edir. Ancaq təsbihi sözlə deyil, bir möminin təsbihi kimi deyil. O vücudu ilə, mükəmməl yaradılışı ilə Allahın nöqsanlardan uzaq olduğunu, yaradılış məqamında çox yüksək bir elmə, hikmətə, qüdrətə malik olduğunu təzahür etdirir. Bunun özü də bir təsbihdir. Ancaq necə təsbihdir? Sözlə təsbih deyil, vücudla, təkvinlə olan bir təsbihdir. Burada bu ayədə deyəndə ki, siz göy, yer arasında olanlar, göyün, yerin hamısı təsbih edir, anlamazsınız. Mümkündür ki, bəziləri demişlər ki, bunlar sözlə də Allah, eyni insanlar kimi təsbih edirlər. Mümkündür, əgər bu mənada təsbihi bizlər anlamırıq. Ancaq zahiri nöqtəyi nəzərdən bu məlulun, bu nəticənin bir səbəbə dəlalət etdiyini, bu səbəbin elm, hikmət, qüdrətə malik olduğunu bizlər bu halından, bu yaradılışın mükəmməlliyindən bizlər anlaya bilirik. Düzdür? Hər bir insan eyni əvvəldəki ayədə dediyimiz kimi göylərə baxıb oradakı ulduzlar insanlar çünki necə yolu görsədir, bunu baxan hər bir insan başa düşür. Yerin, göyün təsbihini də onların vücudunun mükəmməlliyinə baxanda başa düşürük, anlayırıq. Ancaq nə, harda maniyə var? Dərin və mahiyyətini anlamaqda maniyə var. O nöqtəyi nəzərdən burada da deyib ki, sizlər lə təfqahunə təsbihəhum, təfəqqüh edə bilmirsiniz. İstər inanclı olsun, istər inanclı olmasın, bu inanclı olmayan. Bunlar baxıb anlayır, ancaq işin mahiyyətində təfəqqüh eləyə bilmirlər. Aydındır. Ona görə burada da təfəqqüh yenə də bu deməli İsra surəsi 44-cü ayədir. Burada da ayə o dəqiq mətləbə işarə eləmək üçün burada hansı kəlməni gətirib? Təfəqqüh kəlməsini gətirib. Burada ona görə, yəni bilmirlər, anlamırlar kəlməsindən istifadə eləməyib. Çünki əsas burada istifadə olunan, çatdırılmaq istənilən mətləb o təfəqqühdür ki, onu da burada çatdırıb. Xülasa, bu cür bu ayələrdə də yenə də biz təfəqqüh mənasının dərin incə mətləbləri əhatə eləmə mənasının olduğunu da gördük. Sonra biz dedik ki, Qurani Kərimdə fiqh sözünün işlədilməsini biz iki cəhətlə işarə edirik. Birinci cəhəti hansı nədir? Birinci cəhəti odur ki, fiqh sözü lüğətdə işlədilən mənada işlədilib. Ayələri toxundu, onun üzərində durdu. Daha geniş mövzunu üzərində durmaq, ancaq ehtiyac yoxdur. Bu qədər tam kifayətlə müxtəlif fikirləri də burada səsləndirdi. İkinci, fiqh sözü, ikinci cəhət, Qurani Kərimdə dinin hansı cəhətlərinə, məna nöqtəyi nəzərdən hansı cəhətlərinə şamil? Yəni, fiqh deyəndə bizlər əhkamlara aid olan bir elm sahəsini başa düşürük. Görəsən, Qurani Kərimdə də fiqh deyəndə bu mənanı yəni qəsd edib, düzdür, bəzi mənalarda dərin anlamaq mənası bu hansı məna nöqtəyi nəzərdən nədir, odur. Ancaq
dində fəqih olmaq üçün hicrət eləsinlər. Bu qəbildən olan ayələrdə fəqih olmaq üçün deyəndə dində dərin bir biliyə yiyələnsinlər. Harda yiyələnsinlər? Dinin ancaq əhkam, halal, haram mövzularında, yoxsa dinin bütün mövzuları burada qəsd olunur. Yəni, fiqh burada bizim müsəlmanların başa düşdüyü fiqh mənasındadır, yoxsa bunun başqa bir mənası var. Qurani kərimdə, bunu da demişlər ki, Qurani kərimdə fiqh kəlməsi, o nəfr ayəsində olan, orada fiqh kəlməsi nə gəlir, orada halal, haram qəsd edilməyib. Qurani kərimdə deyəndə ki, dində təfəqqüh sahibi olun, və yaxud da onu təfəqqüh sahibi olmaq üçün, dində fəqih olmaq üçün hicrət edin. Burada hansı məna qəsd edilir? Ümumiyyətlə, dinşünas olmaq burada nəzərdə tutulur. Həm onun eytiqadında, həm əxlaqında, həm də əhkamında. Yəni, Quran terminologiyasında bu cür mənanı, yəni ümumi məna götürülür. Bəli. Ayədə li yətəfəqqəhu fiddin, bu hansı ki, elə mövzumuzla əlaqəli olan ayədir, Tövbə surəsi 122-ci ayə. Bu ayədə yenə də dediyimiz kimi hansı məna başa düşülür? Yəni, dinin bütün sahələrində dərin düşüncə sahibi olmaq mənası qəsd edilir. İndi yeni bir bəhsə keçirik. Bu bəhs, bura qədər bizlər fikhin birinci bəhs bundan ibarət oldu. Fiqh lüğətdə hansı mənanı ifadə edir? Bu bir. Sonra keçdik ki, fiqh Qurani kərimdə hansı mənanı ifadə edir və Qurani kərimdə fiqh deyəndə əhkam məsələləri qəsd olunur, necə ki, insanlar arasında bu dəqiqə yayılır, yoxsa həm əhkam, həm ümumi, bütün din nəzərdə, dinin bütün məsələləri nəzərdə tutulur. Bu iki mövzuya da toxundu, bu ikinci mövzuydu. İndi keçirik üçüncü mövzu. Yaxşı. Fiqh hədislərdə hansı mənaya gəlib? Peyğəmbərin və məsumların hədislərində. Həmsinin səhabənin, tabiinin sözlərində hansı mənada işlədilib? İndi onun üzərində duracaq. Deməli, biz orada olan bir-bir hədisləri gətirmək istəmirik. Bir-bir hədisləri sadalayaq burada. Ümumi olaraq deyirik ki, hədislərdə də bizlər bunu görürük ki, həm Peyğəmbərimiz, həmsinin məsumlar fiqh sözünü Qurani kərimdə işlədilən söz mənasında istifadə ediblər. Yəni, bunlar çünki bütün elmləri Qurani kərimindən olduğuna görə, Qurani kərimin yanaşması ilə yanaşdıqlarına görə, bunlar öz nurani kəlamlarında da Qurani kərimdə olan cəhətləri riayət ediblər və o mənada istifadə ediblər. Hansı mənada? Deməli, birinci, Qurani kərimdə hansı iki cəhətinə toxunduq fiqh sözünün? Birinci, dərin, dərk, incə mətləbləri anlamaq mənasında. Deməli, bunlar da sözlərində fiqh kəlməsindən danışanda bu cəhətə işarə ediblər birinci. Bir də Qurani kərimdə toxunduq fiqhin hansı cəhətinə, dedik Qurani kərim fiqhi hansı mənada götürüb? Ümumi geniş bir anlamda, fiqh deyəndə əhkəm nəzərdə tutmayıb, ümumi geniş bir anlamda tutub. O nöqtəyi nəzərdən, məsumların hədislərində də bizlər görürük ki, fiqh, fəqih və şəri hökmləri bilən şəxs mənasında başa düşülməyib. Dinşünas dinin hər bir sahəsində dərin biliyə malik olan şəxs mənasında qəsd edilir. Ona görə bizlər hədislərə baxanda bunu görürük. Məsələn, bir qrup hədislər deyir fəqihin əlaməti. Bu fəqihin əlaməti deyəndə müçtəhidin əlaməti nəzərdə tutmur. Bəziləri səhvən fəqihin əlaməti barəsində olan hədisləri deyir ki, bu, burada müçtəhidin xüsusiyyətlərindən danışır. Yaxşı, müçtəhidin xüsusiyyətlərindən danışır, kəlam aliminin xüsusiyyəti bu cür olmalı deyil, ondan danışmır. Əxlaq aliminin xüsusiyyəti bu cür olmalı deyil, o başqa cür olmalıdır. Xeyr, o fəqih deyəndə, yəni dinşünas alimin xüsusiyyətindən bəhs edir. Bu dinşünas alim də həm əqaidda alimdir, həm əxlaqda alimdir, həm şəri hökmlərdə alimdir. Fiqh sözü, müçtəhid mənasında bizim indi günümüzdə müəyyən bir, indi onun üzərində toxunacaq, müəyyən bir zaman mərhələsindən sonra o mənada işlədilib. Ancaq məsumların dövründə, Peyğəmbərimizin dövründə fəqih deyəndə bütün bu ümumi məna başa düşülüb. Bizlər fəqihin əlaməti babında olan hədislərə diqqət edəndə baxıb görürük ki, orada gələn əlamətlər müçtəhidin xüsusiyyətləri deyil.
o ümumi din aliminin xüsusiyyətləridir. Yəni, sırf fəqihə yönəlmiş bir xüsusiyyət deyil. Sonra, fəqih kimdir barəsində gəlmiş hədislərə baxanda da görürük ki, sırf halal-haramlı bilən şəxs kimi təqdim olunmayıb. Bu, hamısı imam və məsumlardan, Peyğəmbərimizdən nəql olunan hədisdir. Bizlə baxıb görür, bu cür təqdim olunmayıb. Səhabə və tabiin də fəqihdən danışanda bizlə baxıb görürük ki, sırf müctəhid və halal-haramı bilən əhkam mövzularında mütəxəssis olan şəxsdən danışmır. Ümumi dində dinşünas olan bir şəxs mənasında. O vaxt ümumiyyətlə fəqih deyəndə həm kəlam elmini bilən şəxs, həm əxlaqı bilən şəxs, həm də ki, hökmləri bilən şəxs kimi başa düşür. O vaxtı İslam elmləri bir-birindən ayrılmamışdı. Bizlər baxanda din alimi kimi təqdim olunan, dini gözəl bilən səhabə və tabiin kimi təqdim olunan şəxslərə baxanda da baxıb görürük ki, onlardan həm halal-haramı soruşurdular, həm eytiqadi mövzularına, dərin eytiqadi mövzuları soruşurdular. Həm də ki, baxıb görürük, əxlaq mövzularını soruşurdular. Yəni, deməli, o dövrdə olan insanlar da fəqih kimi tanıdılmış şəxsi müctəhid kimi başa düşmürdülər. Ona görə də gedib bütün mövzuları ondan soruşurdular. Bütün dini mövzuları, təfsirdən də soruşurdular, müxtəlif şəriət mövzuları, hamısından soruşurdular. Diqqət edirsiniz, o nöqtəyi nəzərdən anlayırıq ki, həm səhabənə, tabiinə, məsumların kəlamlarında fəqih, ümumi mənada din bilicisi, dində dərin biliyi olan bir şəxs qəst edilir. Düzdür? Hədisləri sizlər diqqət eləsəz, eyni mənanı da orada görərsiniz. Bu vəziyyət davam edir İmam Cəfər Sadiqin dövrünə qədər, Şafiinin dövrünə qədər, Əbu Hənifənin dövrünə qədər. Bu dövrə qədər fiqh dediyimiz mənada işlədilir. Ancaq İmam Sadiqin dövründən sonra artıq İslam elmlərində bir parçalama və bölgüləşmə və sistemləşmə artıq baş verir. Məsələlər get-gedə daha da dərinləşir, get-gedə dini mövzular daha çox şaxələnir, İslam ölkəsi daha da genişlənir. Bu nöqtəyi nəzərdən elmin genişlənməsi və get-gedə sualların, mövzuların şaxələnməsinin nəticəsində bizlər görürük ki, İslam elmində artıq bu bütün dünya elmlərində olan təbii bir prosesdir. Bəzi vaxtı, məsələn, əvvəllər filosofla, psixoloq, psixiatr hamısı eyni olub. Ancaq müəyyən bir vaxtdan sonra, 19-cu əsrin sonlarından, ortalarından sonra biz görürük ki, psixoloq deyilən bir şəxs yarandı. Bir dövrdə psixiatr, psixoloq, psixoterapevt hamısı eyni şeydir. Ancaq bunlar da get-gedə artıq başlayırlar, şaxələnirlər, get-gedə qruplara bölürlər. Əvvəl təbib deyəndə, bu təbib həm cərrah idi, həm terapevt idi, həm pediatr idi, ancaq get-gedə şaxələn. Cərrahlar, yəni bu elmləri təbii baş verən bir dəyişikliklərdir. Get-gedə şaxələnmə təbii olaraq yaranır. Gözün özündə də cərrahı bölünür, hansı qişanın cərrahı, hansı bir xəstəliyin cərrahı, bunlar get-gedə bölünür. Eyni şey də təbii olaraq İslam elmlərində yaranır. Əvvəl olaraq bütün hamısı eyni şəxsdə cəmləşirdi. Mövzuların genişlənməsi, yeni çıxan məsələlərə görə artıq qruplaşma başladı. Kəlam alimi, İmam Sadiqin dövründə görür, bir səhabə kəlam elmində, Hişam ibn Həkəm kimi kəlam elmində mütəxəssisləşir, biri tarix elmində mütəxəssisləşir, biri əhkam elmlərində, halal-haram mövzularında mütəxəssisləşir. Artıq get-gedə görürük ki, məsələn, Zürarə halal-haram mövzularında daha çox məsələlərə, məsələn, toxunub. Burada biz qruplaşmanı görürük İmam Sadiqin dövründə. İmam Sadiq o dövrdə bir yaratdığı universitetdə, təhsil mərkəzində özü bu sistemi bölürdü. Bəzi şəxsləri ayırırdı bu elmə, bəzi şəxsləri digər bir elmə ayırırdı. Artıq bizlər Əbu Hənifənin və Şafiinin, İmam Şafiinin sözlərində, kitablarında bizlər görürük ki, fəqihi günümüzdə işlədilən fəqih mənasında istifadə edirlər. Artıq deməli, o dövrdə fəqih kəlməsi halal-haram və dinin əhkam mövzularını bilən şəxslər barəsində istifadə edilməyə başlayır. O da dediyimiz, yəni fiq əvvəl ümumi mənada işlədilən bu fiq sözü zaman və tədricən yavaş-yavaş həqiqi məna olaraq işlədilir əhkam mövzularında. Yəni artıq fəqih deyəndə bizlər əqaid alimini nəzərdə tutsaq, bu sözün məcazi istifadəsi kimi başa düşüləcək. Əslində fəqih indi və İmam Sadiqin dövründən, İmam Şafiinin dövründən artıq qeyd elədiyimiz kimi mənası tamamilə dəyişilir. Yaxşı, burada belə bir sual yaranır. Bunu da bir qeyd kimi vurum.
fəqih sözü ümumiyyətlə görəsən, İmam Sadiqdən əvvələ, Peyğəmbərimizin və digər məsumların dövründə heç bir formada həlal və haram bilən şəxs barəsində işlədilməyib. Bu mövzuda bir məsələni sizə deyim ki, bizlər bəzi hədislərə baxanda, məsələn, İmam Əli əleyhissalamdan nəql olunmuş və bəzi məsumlardan Peyğəmbərimizdən nəql olunmuş bəzi hədislərdə bizlər görürük ki, baxmayaraq ki, İmam Sadiqin dövründən bu tərəfə fəqih sözü artıq əhkam mövzularında mütəxəssis olan şəxsi barəsində işlədilib. O dövrdə də bəzi hədislərdə fəqih deyəndə hansı halal-haram mövzularında mütəxəssis olan şəxslər başa düşülüb. Bəzi hədislər. Ancaq burada fəqihin o şəxsə sirayət etməsi qərinə və hansı bir qeyd ilə başa salınıb. Başa düşdünüz? Yəni ki, fəqih o dövrdə ümumi bir anlamdaydı. Məcazi olaraq, hansısa bir qeyd ilə, hansısa bir işarə ilə başa salınırdı ki, bax, indi fəqih sözünü mən deyəndə kimi nəzərdə tutduğum? Halal-haramın mütəxəssisinə, halal-haramı bilən şəxs. Var, bir-iki hədisdə qeyd edəyərik. Artıq İmam Sadiqin dövründən isə bunlar yerini dəyişir. Fəqih deyəndə, həqiqi mənada aid edilir halal-haram və əhkam mövzusunun mütəxəssisinə. Bir qeyd ilə, işarə ilə gərək başa salasan ki, məcazi olaraq mən deyirəm, məsələn, kəlam aliminə. Ancaq o dövrdə tamam başqa cürüdür. Bir hədis burada bir qeyd edeyim sizə. Məsələn, Fəttal Nişaburinin Rozətül Vaizin kitabında İmam Əlidən belə bir hədis nəql olunur. Mən ləm yətəfəqqəh fiddinihi, summa ittəcərə irtətəmə firriba. Deyir ki, Həzrət Əli buyurur, hər kəs dinində fəqih olmasa, dinində fəqih olmasa və fəqih olmadığı halda gedib ittəcərə, gedib ticarət eləsə, hansısa bir müamiləyə girişsə, bu insan ribaya düşəcəkdir. Yəni, burada fəqih hansı mənada işlədildi? Demir ki, hər kəs eytiqadını güclü bilməsə, hər kəs əxlaq sahibi olmasa. Yox, hər kəs fəqih olmasa, yəni əhkam, halal, haram mövzularının bu incəliklərini bilməsə. Özü də riba mövzuları səthi bir mövzu deyil. Yəni, ribanın bəzən elə nöqtələri var ki, bu bizim bildiyimiz artıq alqı-satqı etmək deyil. Yəni, dinin həqiqətən incə mətləblərini, halal-haram və ticarət mövzularını bey bəhsində bunlar gəlir. Onu dəqiqliklə bilməlisən, çünki ribanın o qədər incə cəhətləri var ki, yəni bəzilər deyə bilər ki, burada təfəqqüh gəldi, fəqih olmaq. Yəni, ümumi dinivi biləsən, yox, yəni ümumi halal-haramı bilmən nə qədər çox insan var, ancaq yenə də ribaya düşürlər. Çünki daha dəqiq riba növləri var ki, onu bilmək üçün mütləq olaraq siz, məsələn, ticarət mövzularında, fikrin ticarət bəhslərində gərək fəqih olasan, nəinki biləsən, ümumi risaləni bilməklə də məsələ bitmir. Həzrət Əli burada deyir ki, dində fəqih olmaq artıq burada bu qeydlərdən, ticarət, riba kəlmələrindən aydın olur ki, burada qəsd olunan nədir? Müçtəhiddir. Sonra başqa bir hədis də var, o hədisdə də eyni mənadadır, hər kəs fəqih olun. Fəqih olun və fəqih olandan sonra ticarətçi olun, ticarətə girişin. Əgər fəqih olmadan ticarət eləsəz, alqı, satqı eləsəz, nəsə alsaz və satsaz, sizlər harama, ribaya düşmə ehtimalınız var. Bu cür hədislər var ki, burada da fiqh deyəndə aydın olur ki, burada mətləb hansıdır? Əhkam mövzularıdır. Rozatul Vaizin 2-ci cild, səhifə 465. Daimul İslam 2-ci cild, səhifə 16-12-ci hədis. Yəni, bu başqa hədislər də var, yəni bu iki dənə hədis kifayətdir. Bu hədislərdə də görürük ki, məsumların dövründə, İmam Sadiqin dövründən əvvəlki dövrlərdə, ancaq burada da fəqih mənasında fəqih mənasında istifadə olunur. Bəhsimiz bugünlük bu qədər, növbəti bəhslərdə görüşənə qədər.